Asiya İnkişaf Bankının prezidenti Masatsu Kasakava bu ilin noyabrında Azərbaycanda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasında iştirakını təsdiqləyib. Bu barədə hökumətdəki mənbələr bildirib. Kasakava COP29 çərçivəsində noyabrın 12-13-də baş tutacaq dünya liderlərinin iqlim fəaliyyəti üzrə samitində iştirak edəcək. Asiya İnkişaf Bankı qlobal tədbirə hazırlıqla məşğul olan dövlət qurumlarının potensialını gücləndirilməsinə yardım göstərməklə COP29-un təşkilində Azərbaycana dəstək verir. Bundan əlavə, bank ölkədə iqlim layihələrinin həyata keçirilməsində, eləcə də ümumi istehsalda bərpa olunan enerji mənbələrinin payının artırılmasında öz təcrübəsini, maliyyə resurslarını və dəstəyini təmin etməyə hazırdır. Xatırladaq ki, bu ilin iyun ayında Azərbaycan və Asiya İnkişaf Bankı nəqliyyat, enerji, səhiyyə və kənd təsərrüfatı sahələrində layihələrə 5 milyard ABŞ dollarından çox vəsait ayırıb. Asiya İnkişaf Bankı 1966-cı ildə təsis edilib. Onun səhmdarları 68 ölkədir. Onlardan 49-u Asiya Sakit Okean regionunda yerləşir.